Nə qutu açacağıq. Free Fire'da bu Free Fire videosunun sonra başqa videolarımız da gələcək. Siz də abunə olub like atmayı unutmayın. Bu demirəm ki, sonra başqa videoda gələcək. Və sizə bir dənə tam göstərə bilməmişdim. Tam sizə bu günləri göstərirəm nələrim var. Baxın, çoxlu bir şeyim yoxdur. Yəni 37 səviyyəmə görə məncə də belə şeylər olmalıdır. Mən Naruto əvvəlki şeydə var. Bunu qutudan açmışam. Bekle, bunu saxlayaq burada. Hı. Naruto şeyim var. Üzə heç nə yoxdur. Sadəcə bunlardır. Yəni paltar, köynəklərim bunlardır gördüyünüz kimi. Yəni bunlar qadınlar üçündür. Yəni ki, oğlanlar üçün köynəyim bu qədərdir. Siz də görürsünüzdür. Yəni bu qədər köynəyim var. Şalvarım da bu qədərdir. Yəni azdır biraz, amma yenə də çoxdur da. Bu qədərdir. Bu da mənim ayaqqabılarımdır. Yəni bir də bu ağ ayaqqabı var. Bu çox yaxşı ayaqqabıdır. Bir də bu var. Yəni sonra ifadədə məndə bir dənə deyəsən, hə, əl çalma şeyidir. Vsyo, başqa heç nəyim yoxdur. Yəni burada yetenek görünür. Hə, sumkalardan yaşıl rəngi üçün birisi də çox sevirəm deyə. Vsyo. Sevirəm deyə yaşıl rəngi geymişəm. Bunu heç sevmirəm. Orsu çantanı. Burada ölü şeyləri də qutularıdır. Bunu bu qəşəngdir. Ən yaxşıları budur. Mən bunu da dedim qoşa bilərəm. Bunu da, amma mən bunu sevdim yəni. Sonra burada paraşütlərim var. Bir çox rəngdə paraşütüm var. Mən yəni seçdiyim budur. Bu da yaxşıdır da yəni. Burada mənim xizəklərim var düşəndə. Bir belə xizəyim var. Qoy bunu indirim. Qoy indirim bunu. Bir belə xizəyim var gördüyünüz kimi. Ən birinci oyuna başlayanda bu xizəyə gəlmişdi mənə. Sonra bu xizək var. Bu var. Bu bilirsiniz ki, şeydə gəlib də, əvvəlkində gəlmişdi. Bu mənə çoxdan var. Yəni bu mənə çoxdan var. Sonra maşınlarda. Maşınlarda motosikletimdə bir də budur. Mən bunları indirməmişəm. Bunları indirməmişəm. Çünki dostlar, sizdən başqa video atacaqdım. Yəni sizdən başqa video atacaqdım deyə dedim ki, Free Fire videosu başqa gün qabaqlarda atarım. Ona görə silmişdim. Dedim yox, bir dənə də atım Free Fire video. Gördüyünüz kimi budur. Bu hamıda var. Yəni bu kimdə yox. Bu da motosikletin rəngidir. Profildə də bunun şeyimiz var. Burada bir çox şeyimiz yoxdur. Yəni bu qədərdir. Yəni mən özüm bunu taxmışam. Bundan daha yaxşı. Qəşəng olur. Yəni burada da budur şeyimiz. Nə deyir onun adı? Ekip çarpışmasına yadım girəndə. Burada da bu qədər şeyim var. Yəni az deyil. Az deyil, çoxdur. Yəni bundan hələ istəyirəm ki, bir çox olsun. 1000 dənə olsaydı bunun hamısında. Yoxdur amma yoxdur. Nəysə, sonra mənim kombimim, yəni həqiqətən də kombin. Bir çox kombin sevirəm və sizə profilimi göstərim. Bağışlayın. Gördüyünüz kimi kafa uzmanı şeyim var. Nə deyirlər buna? Nişanım deyilənir. Haklama makinesi şeyim var. Nişanı. Məndə olanlar bunlardır. Üzrü sayın, videoda bütün öskürə bilərəm. Yəni siz də üzrü sayın. Gördüyünüz kimi bunlardır. Yəni bu qədərdir mənim şeylərim. Yəni həqiqətən də bu qədərdir. Yəni bu qədər şeyim vardı. Siz də like atıb abunə olmayı unutmayın. Mən çox xahiş edirəm. 2 abunə qalıb. Nə olar? 2 abunə də olaq. İnşallah iyunun 10-undan sonra həqiqi deyirəm videolarımız dəqiqə başı gələcək. Sağ olun, sağ salamat qalın. AZ Demon kanalına abunə olarsınız. Sağ olun, sağ salamat qalın dostlar.